Azərbaycanda dövlət aparatını tamamilə əhatə eləmiş korrupsiya, Azərbaycanda insan hüquq və azadlığının boğulması, Azərbaycanda siyasi rəqiblərin sıradan çıxarılması, siyasi məhbus istehsalı, Azərbaycanda söz və fikir azadlığının boğulması, sərbəst toplaşma azadlığının aradan qaldırılması, ölkədə 1 milyondan artıq işsizin olması, ölkədə milyonlarla insanın yoxsulluq həddində yaşaması, dövlətin beynəlxalq nüfuzunun düşməsi, adımızın bütün qara siyahılarda olmamızın yeganə səbəbi məqsədə yönlü şəkildə bu işlərə, bu nəticələrə gətirib çıxaran böyük bir məmurlar idarə etmə aparatının olmasıdır. Burada təbii ki, İlham Əliyevin də çox böyük məsuliyyət var, amma bilirsiniz də, İdar Əliyev dünyasını dəyişəndə Azərbaycanda siyasi hakimiyyətin əvəzlənməsi dünya dövlətlərinin razılaşması ilə həyata keçirildi. O vaxtı İran, Türkiyə, Rusiya və Amerika ümumi şəkildə Azərbaycanda hakimiyyətin məhz İlham Əliyevə ötürülməsi məsələsində razılaşdılar və o zaman hər bir tərəf öz maraqlarını neçə şəkildə ortalığa qoydu. Amerika Azərbaycandan neft istəyirdi, onu aldı. İran Azərbaycanı dini təsirə salmaq istəyirdi, ona razılaşdılar. Türkiyə Azərbaycanda bu və ya başqa şəkildə yaxın əlaqələr qurmaq istəyirdi, iqtisadi əlaqələr qurmaq istəyirdi. Buna nail oldu. Rusiya isə Azərbaycanı öz siyasi dairəsində saxlamaq istəyirdi. O da buna nail oldu. Amma üstündən nə oluna bilər, indi birdən-birə nə baş verib? Məsələ burasındadır ki, İlham Əliyev hakimiyyətə gəldiyi illərdə bu dörd dövlətin Azərbaycanda maraqları toquşmurdu. Bugün isə demək olar ki, bu dörd dövlətin bütün maraqları toquşur. Yəni bugün Türkiyə yalnız Azərbaycanla iqtisadi əlaqələrdə maraqlı deyil, həm də Azərbaycanla müttəfiqlikdə maraqlıdır. Belə olanda onun maraqları Rusiya ilə toquşur. İran tutar ki, burada yalnız dini maraqlarla kifayətlənmir, həm də Azərbaycan geopolitik, belə deyim, imkanlarından istifadə etməyə cəhd edir və s. və s. Burada Amerika ilə, Avropa ilə maraqları toquşur. Rusiya Azərbaycanı daha ciddi şəkildə həm iqtisadi, həm də siyasi cəhətdən təsirinə salmaq istəyir. Onda da burada Amerika ilə maraqlar toquşu və s. və s. Və bu toquşma nəticəsində Azərbaycanda indi gördüyümüz mənzərə yaranır. Yəni burada artıq vaxtilə Azərbaycan hakimiyyətinin müəyyən edilməsində razılaşmış qüvvələr indi hər kəs öz maraqları uğrunda və bir-birinin əleyhinə iş aparır. Bu baxımdan İlham Əliyev məni də bəzən qınıyla, mən niyə məhz İlham Əliyevi qabartmıram günahkar kimi və s. və s. Aslına baxsam, İlham Əliyevin üzərində razılaşdırmış bir siyasət. Ona görə mən həmişə İlham Əliyevdən kənar şeyləri müzakirə edirəm. Çünki həqiqətən də, tutaq ki, Allah şükür İlham Əliyev idarə eləmir. Tam məsuliyyəti ilə deyirəm. Məsələn, vaxtilə Ramiz Mehdiyevin idarə etdiyi komandanın İlham Əliyevin heç bir təsir gücü yox idi. Parlamentin tutaq ki, tərkib müəyyən edilməsində İlham Əliyevin müəyyən qədər payı var. Elə bir yadınıza gəlir, axıncı parlament seçimində İlham Əliyev hətta dünya ölkələrini müraciət elədi, gəlin Azərbaycana, dünyada analog olmayan demokratik bir seçki olacaq. Və yadınıza gəlir, siz deyirsiniz ki, bəs Ramiz Mehdi getdi. O vaxt dedilər ki, seçkilər Mərkəz Seçki Komissiyası köçüb Elmlər Akademiyasına. Hamı getdi, yenə əvvəlki kimi Elmlər Akademiyasına. Hətta millət vəkilləri, hansı ki, əvvəldə deyirdi ki, biz seçkilərdə iştirak eləməyəcəyik. Birdən-birə seçkinin müəyyən bir mərhələsində hamısı bir-birinin danca bəyanat verdi ki, biz bu seçkilərdə iştirak edəcəyik və qalib gələcəyik, dırnaq arası, yəni yenidən parlamentə düşəcəyik. Və baxmayaraq ki, parlament öz-özünü buraxdı, həm də istiqlalların qabağında başlıca əngəl olan bir qüvvə kimi etiraf elədi ki, biz ölkədə gedən yeniləşməyə uyğunlaşa bilmirik. Seçkilər nəticəsində parlament 90% olduğu kimi qaldı. Bu da onu göstərir ki, bu seçkilər heç də İlham Əliyevin iradəsinə uyğun seçkilər olmayıb. Amma burada belə bir sual verir. Onda niyə İlham Əliyev bu parlamenti müdafiə edir? Bilirsiniz bu, o bir şey, belə bir söz var, deyir ki, bir bəlanın qarşısını ala bilmirsinizsə, bir bəladan qaça bilmirsinizsə, onu deyirsiniz, onu qarşılamağa hazırlaşın. İlham Əliyev bir parlament işləməyə məcburdur. Başqa bir, ortalıqda da bir onun iradəsi bir parlament var. Yəni bunun özü də bir yaranmış vəziyyətlə, siyasi reallığından barışmağı tələb edir. İlham Əliyev də barışdı. Yəni İlham Əliyev bir tərəfdən müxalifətdə bəzi barışmaz qüvvələr tərəfindən sıxışdırılırdı. Bir tərəfdən də hakimiyyətdə onun iradəsinə zidd bir iradə var idi. Bu iki iradənin qabağında İlham Əliyevin yetərincə gücü potensialı yox idi ki, dayana bilsin. Ona görə də razılaşdı, bu saxta parlamentindən işləməyə də razılaşdı.
Aydın Dələ, yeri gəlmişkən izləyicilərimizdən biri bu saxta parlamentin saxta deputatlarından birinin bugün xalqı təhqir etməsinə toxunub. Mən istəyirəm bununla da bağlı sizin fikrinizi eşidək, çünki suallar çoxdur. Kimi? Rəfilə xanım deyir ki, Məlahət İbrahim qızı bugün hökumət adamlarına inanmayanlar 21-ci əsrin cahilləridir deyib. Xalqla canlı təmasda olmayan, xalqın dəstəyi olmadan hakimiyyətə gələnlərə necə inanaq? Yəni, onlar bu deyim ki, bu açıqlama, bilmirəm siz məlumatınız var yox. Məlahət İbrahim qızı, Yılmaz. mən bayağı, Məlahət İbrahim qızı bu vaksinlərlə bağlı xalqın içərisində bir inamsızlıq var da. Niyə inamsızlıq var? Hər zaman yalan danışılır bu xalqa. Mən şəxsən vaksin vurdurmuşam. Ayın 21-də Pfizer vaksini vurdurmuşam və ikinci dozanı da vurduracağım. Amma xalq inanmır, gedir, vaksin pasportu alır. Bu bizim faciəmizdir gerçəkdən. Amma bir də gəlib xalqı təhqir eləmək, cahil adlandırmaq. Mən başa düşə bilmirəm. Kim bu cəsarət verir Avvala bu? cahilliyi o kadar təhqir de hesab eləmək olmaz. Əgər xalq cahildirsə bunun günahkarı iktidardır. Çünkü iktidarların iki vəzifəsi var. Xalqı tərbiyyəlendirmək ve xalqı maarifləndirmək. Ben Əgər bugün Səhiyyə Nazirliyi ölkədə tibbi maarifləndirmə iş yaparmırsa, dövlət rəsmi səviyyədə vətəndaşların səhiyyə mədəniyyətinin yüksəlməsinə xidmət edən addımlar atmırsa, bunun günahı xalq deyil ki. Vaxtıyla yas versin bir məşhur sözü vardı. O vaxtı dedilər ki, Alman xalqı demokratiya hazır deyil. Jaspers belə bir sual verdi ki, siz nə vaxt buraxdınız bu xalqı ki, demokratiya hazırlaşmadı? Yəni, xalq demokratiya hazır deyil deyən bunu diktatura şəraitində saxlayırsan, sonra da deyirsən ki, xalq necə hazırlaşmadı? O cümlədən də xalq necə maariflənə bilər? Gecə gündüz Azərbaycan dövlət televiziyalarında xalqın mənəviyyatını pozan, xalqın milli adət-ənənəsinə zidd verilişlər verirsiniz, bayağı verilişlər verirsiniz, giz-giz yarışlar keçirsiniz. Ama diğer ülkelerin televizyonlarına bakın görün orada ister səhiyyə marifi sahasında, ister elmi biliklerin yayılması sahasında, ister yeni tekniklerin teknolojiler hakkında ne kadar məlumatlar verir, ne kadar verilişler təşkil edir. Yani eğer bugün halk 21. əsrdə cəhalətdədirsə, bunun günahı Azerbaycan iktidarındadır. Ona göre deputat halkı yok, halkı cəhalətə salan rejimi eleştirmelidir. Çox təəssüflər olsun ki, zaman zaman biz bu yanaşmaların şahidi oluruq. Bilirsiniz, çox maraqlıdır. Acaba insanların hakimiyyətin davranışına inamsızlığı mıdır, faciə, yoxsa mandatı? Konkret olarak bu Rüfət Bey, koronavirüsle bağlı onu demek istedim ki, biz de ben ixtisas Bəli. həkiməm. Bəli. Eğer baksak dünya alimleri iki grupa bölmüyorlar. Birinci grup koronavirüse karşı bu vaksinasiyanın əhmiyyətini kabul edilen həkimler, alimler. İkinci grup tamamıyla bunun əleyhinə olanlar. Yani hatta dünya miqyasında bir mənalı şeyde bu məsələdə mövqe olmadığına göre bu bir cehalet değil. Sadece elə elmi həqiqətler var ki, bəzən o həqiqətlər üzerinde fikirler hasarlanır. İndiki halda bu vaksinasiyayla bağlı da dünyanın iki yere bölünür. Birincisi bir grup deyir ki, vaksinasiya lazımdır, vacibdir. Bir grup deyir ki, bu vaksinasiya yetersizdir ve hastalıktan daha ciddi tehlikeleri var. Uzağa giden ağır nəticələr var. Sonsuzluk yaradır, başka hastalıklar yaradır, genetik değişimler yaradır vesaire vs. Ona göre de bu informasiyalarda bu ve başka şeyde daha ciddi şeyde təksib olunmadığına göre əhali de bu iki fikrin arasında kalır. Ben əhalini şəxsən qınamıram. Bu xəstəlik olduqca ağır bir xəstəlikdir. Ben bu xəstəliyi keçirmişəm. Olduqca təhlükəlidir. Yaxınlarımız bu xəstəlikdən dünyasını dəyişib çox kısa müddət ərzində çox sürətlə ölüm vəziyyətinə gətirib çıxarır. Çox böyük epidemioloji təhlükələr yaradır. Ölkənin səhiyyə sistemini kısa müddətə çökdürə bilər. Təbii ki, bu xəstəliyin qarşısını almaq lazımdır. Şəxsi əməl eləməklə, məsafə saxlamaqla və s. Eyni zamanda vaksinasiyada infeksiyon xəstəliklərinin qarşısını almaqda ən ciddi vasitələrdən biridir. Məsələn, vaxtilə çiçək, təbii çiçək bir deyirik. O çiçək bütün dünya əhalisinin yarısını qırıb qutarmışdı. Çox təhlükəli bir xəstəlikdir. Bütün dünya üzrə çiçəyə qarşı mübarizə elədilər. Bir xəstəlik demək olar ki, yer üzünə silindi. Təbii çiçək bugün demək olar ki, yoxdur. Amma bir vaxt var idi ki, təbii çiçək kütləvi şəkildə dünyanın yarısını qırıb qutarmışdı. Eləcə də tutaq ki, biz vərəmi götürək. Əslində əvvəllərində vərəm xəstəlik demək olar ki, ölüm hallarının 60-70 faizi vərəmlə bağlıdır. Amma elə ki, o BCG biz deyirik, vərəmlə bağlı vaksinasiya başladı. Demək olar ki, bu xəstəliyin kökü kəsildi. Eləcə də başqa bir çox amma bu koronavirus
bizim elmə çoxdan məlum olan bir xəstəlikdir və əvvəllər də elə bu virusun qripin bir forması kimi tanınırdı. Amma indi belə görsəniz ki, bunun genində nəsə əlləşiblər, geninə müəyyən müdaxilələr olub. Bu baxımdan bu bir sintetik xəstəlik kimi görsəniz. Yəni bir tərəfdən hava damcı infeksiyası, digər tərəfdən belə görsəniz ki, bu həm də tutaq ki, qan infeksiyası kimi və yaxud da başqa bir infeksiya kimi işləyə bilir. Ona görə də burada hələ dünyasının dəyişənlərlə bağlı tətbiq edilən qadağanlar və s. göstərir ki, bu heç də hava damcı infeksiyası deyil. Yəni, o qədər burada mübahisəli məsələlər var, düşündürücü məsələlər var ki, əhalinin içi, məsələn, tutaq ki, Nazirlər Kabineti qərar qəbul edir. Vaksinasiyadan ölənlərə 5000 manat, invalid olanlara da nə qədər yardım olunacaq. Sizcə, bu cürə şərtlər daxilində siz vaksinasiya gedərsiniz. Yəni, qabaqcadan sizə deyilər ki, ölsə sizin ailənizə 5000 manat yardım ediləcək vaksinasiyadan. Əlil olsanız, yəni paraliz olsanız, başqa ağır vəziyyət yaransa, bu qədər hökumət sizə yardım edəcək. Yəni, bunun özü göstərir ki, hökumət qabaqcadan deyir ki, burada ölüm riski var, burada invati riski var. Yəni, əhalini qınamaq olmaz, olduqca ciddi şəkildə bu məsələ ilə bağlı fikir ayrılıqları var, həm elmi dairələrdə, həm də mənə elə gəlir ki, bu xəstəliyə ilə bağlı düzgün təbiqat siyasətə aparılmalıdır. Yəni, ən azı Azərbaycanda alimlər vahid mövqədən çıxış eləməlidir. Çox təşəkkür edirəm. Bir izləyicimiz yazıb, Pfizer-i harada vurdurmaq olar? Mən izləyiciləri nəzərinə çatdırım ki, ölkədə təxminən 300-ə yaxın vaksin peyvəndləmə məntiqəsi var. Onlardan yalnız 5-i səhv edirəmsən, Bakı şəhərində Pfizer-inə vurulması ilə məşğuldurlar. Mən bu Əfəndiyev adına Neftçilər Xəstəxanasının yanında xəstəxana var, Əfəndiyev adına orada vurdurdum peyvəndi. Onun yanında Neftçilər Xəstəxanasında da var, mərkəzi klinikdə də var. O randevu saytına daxil ola bilərsiniz, oradan rahat almaq olur. Əziz izləyicilər, Kanal 3 efirində Açıq Söz proqramının canlı bağlantısı ilə efirdik. Lütfən verilişimizi bəyənin, bu həm də sizin azad müstəqil media dəstəyinizdir. Lütfən kanalımıza abunə olun, paylaşın ki, daha geniş auditoriya bizi izləyə bilsin. Elə bununla davam eləyək, bu mövzu ilə davam eləyək. Bu prosesin axarını necə görürsünüz? Siz həm də həkimsiz, həm siyasətçi kimi, həm həkim kimi. Hara gedir bu proses? Dünya hara gedir, ölkəmiz hara gedir? Əvvəla dünyanın təhcəni bu xəstəlik bizim diqqətimizi o qədər cəlb edir ki, biz daha ciddi bir problemdən demək olar ki, danışırıq. Orada kürəsəl istiləşmə və ekoloji fəlakətdir. Mənə də gəlir ki, bu xəstəliyin təhlükəli olmasının bir səbəbi də ekoloji tarazlığın pozulmasıdır. Çünki bir çox xəstəliklər təbii şəkildə aradan çıxırlar. Yəni, təbii faktorlar həmin xəstəliklərin yayılmasını qarşılar. Məsələn, ənənəvi olaraq isti aylarda gərək hava damcı infeksiyaları olmuyor. Amma biz baxırıq ki, indi elə qışdakı kimi indi də çox nəhəng xəstələnmə halları qeyd olunur. Bu da onu göstərir ki, artıq ekoloji faktorlarda bəzi xəstəliklərin yayılmasını və ölümə gətirib çıxarmasını bu və başqa şəkildə sürətləndirir. Məncə hələlik əlverişli bir vaksin gec-tez tapılacaq. Bu məsələ ilə bağlı tədqiqatlar davam edir. Zaten bugünkü vaksinlərin effektsizliyi bütün elmi tərəfindən qəbul olunur. İkincisi, ümumiyyətlə təbabətdə hər hansı bir dərman maddəsi ən azı 3 il, ən uzağı da 10 il ərzində onun əlavə təhsilləri, uzaq təhsilləri yoxlanmalıdır, ondan sonra tətbiq edilməlidir. Amma bu koronavirus o qədər təhlükəli nəticələr gətirib çıxardı ki, alimlər hətta heç 6 ay belə bu vaksinin ziyanlı təhsillərini öyrənmək imkan tapmadan satışa çıxartdılar. Bilirsiniz, bu həm də bir konkret olaraq biznes məsələsidir. Vaksinasiyayla bağlı dünyada 60-dan artıq yeni milyarder meydana çıxıb. Yəni, faktik olaraq biz bu vaksinasiyaya yalnız bir tibbi problem kimi, bir iqtisadi problem kimi, həm də bir siyasi problem kimi baxmaq. Çünki zəif dövlətlərin bu koronavirus tutaq ki, məhdudiyyətlərində dözmə şansı yoxdur. Dövlət kimi çökürlər. Nəhəng dövlətlərdə isə müəyyən dostlarda, orada da gəlirlərin paradoksal yerdə yaşaması baş verir. Yəni, koronavirusa biz həm iqtisadi, həm siyasi, həm sosial, həm də tibbi bir problem kimi baxmalıyıq. Ona görə də burada bu məsələyə münasibət bildirərkən mütləq bu hansı tərəfi daha çox təhlükəlidir, ona biz fikir verməyəm. Məsələn, tutaq ki, bəzi ölkələrdə bilirsiniz, cəmaat küçələrə çıxır,
bu kəskin məhdudiyyətlərin əleyhinə çıxır. Çünki doğrudan da ölkə iqtisadi cəhətdən çökür. İnsanlar psixoloji cəhətdən depressiya düşür və s. Bəzi ölkələr demək olar ki, koronavirusla bağlı heç bir tədbir görə bilmirlər. Və s. və s. Yəni, indiki halda bu xəstəliklə bağlı aydın bir fikir demək, proqnoz vermək çox çətindir.